اللهم وفقني فيه لموافقة الأبرار، وجنبني فيه مرافقة الأشرار، وآوني فيه برحمتك إلى دار القرار. بإلهيتك يا إله العالمين. اللهم من bu ayda yaxşı əməl sahibləri ilə yoldaşlıq etməkdə müvəffəq et və pis əməl sahibləri ilə oturub durmaqdan uzaq et. Rəhmətinə xatir məni rahatlıq evində yerləşdir. Allahlığına xatir, ey aləmlərin Allahı. اللهم لك صمت وعلى رزقك افطرت، فتقبل مني انك انت السميع العليم. اللهم سنن رزان için hoşnutum ve ruzinle iftar açtım. Orucumuzu kabul eyle. Sözsüz ki sen her şeyi işiten ve bilensin.